uzun zaman idi şou biznesinin klip bazarında əməlli başlı durğunluq yaşanırdı. Lakin bir neçə aydır ki, ard-arda kliplərin təqdimatı baş tutur. Şou nümayəndələri bir-biri ilə bəhsə-bəhs girərək bir-birindən maraqlı ekran işlərini təqdim edir. Növbəti klip təqdimatını isə müğənni Nura Suri etdi. Kameramız önünə keçər-keçməz Nura klipinə elə bir don geydirdi ki, bunu yalnız o bacarar. İndi blogerlər zamanəsidir, belə videolar sevilir. Vallahi bilməyəm, o xaricdə var idi, bir maşından düşüb belə-belə eləyirdilər, neyin eləyirdilər, dəbə mindi, hamı başladı eləmə. Yəni bu şeylər dəbdəddə, biz də çalışdıq dəbə uyğun hərəkət eləyək. Dəblə ayaqlaşan Nura bu sözü ilə bir çoxuna mesaj göndərmiş oldu. Bir sevgim olsun, qəlbime dursun, o qayıt sönürək, dərdi unutsun. Suri, dəbli klipinin asanlıqla ərsəyə gəldiyini dedi. GoPro ilə çəkildi. Biz istəsəydik, fərqli, daha mükəmməl, daha gözəl bir şey eləyə bilərdi. Çünki zaten Natiq onu təklif eləmişdi. Red kamera ilə çəkiliş istəyirdi. Bərk tut əllərindən, həssal sevgi hisslərindən, yazaq gözəl bir roman, sevgidən bəhs edən. Klipdə aktrisalıq bacarığını ortaya qoyan Nura, Show News kamerasına ekskluziv bir xəbər çatdırdı. Aktrisalıq demişkən, ARB kanalında ola bilsin ki, tez bir zamanda baş rolda serialların birində məni gördünüz. Bu da sizə ekskluziv açıqlamam. Yeniliklərini bir yerə yığıb, İlk dəfə kameramıza danışan Nura çəkdirdiyi bu klipinə elə də çox xər çəkmədiyini əlavə etdi. Mənimlə çalışan dostlarım idi və orada heç kim maddi maraq güdmürdü. Natiq Muxtarov məndən söz vermişdi ki, ilk klipimi səndən işləyəcəm və hədiyə olacaq. Doğrudan da sözünün yiyəsidir. Düzdür, xərcimiz çıxıb fərqli-fərqli şeylərə, amma sırf məndən heç kəs qanarar almayıb. Dostların canı sağ, yeni klipini isə xeyirli olsun.